Ukrayna'nın hava hücumundan müdafiə Birləşmiş Qüvvələri ölkənin Donetsk vilayətinin cənub-qərbində yerləşən Valnovaxa şəhərində Rusiyanın Su-34 bombardmançı təyyarəsini vurublar. Bundan əlavə, İrpen şəhərində qüvvələrin Su-30 qırıcısı vurulub. Bunu Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaluzhny Facebook'da yazıb. Bildirilir ki, Rusiyanın Su-34 təyyarəsi şəhər sakinlərini və infrastrukturu bombalayırmış. Digər təyyarənin isə İrpen şəhərini bombalamaq nəticəsində çox sayda dinç sakin həlak olub. Əlavə olaraq bildirək ki, Ukrayna Silahlı Qüvvələri, Rusiya Silahlı Qüvvələri 41-ci Ordu Komandanının müavini 7-ci Desant Diviziyasının keçmiş komandanı General-Mayor Andrey Skhovetskini öldürüb. Bu barədə məlumatı 24tv.ua saytı yazıb.